Evladınıza 500 manatlık telefon alan da yanında 5 manatlık kitap alan. Telefonu olan kitabı neyine yiyin? Düzgün tesir verin evezinde savab alan. Hem siz hem evlad yani siz koyduğunuz emek siz evlad artmaz. Kasıp atanın alim evladı deme. Kasıplamayan atanın evladı elimde olmaz. Gece gece zehmet koyup canına geçip evladını sevirse sevenlere hiç ne yazma. Full olmak için etrafın 14 yaşlıları yığıp ömrüne vaxt alıp kuyu kazma. Təhsilinde məktəb vermək gərək həvəz olsun. Sıxana gəl boş, vaxtsızlıq içində nəfəs olsun. Həvəs varsa məqsəd də var. İlk qalibiyyət bariyeri keçdiyin sərhəd də var. Onlar öz uşaqlarını sevirsə birinci təhsil verər, Allahı tanıdar. Halına şikayetçi yox, hər səhər düzgün yola yönəldiyi meyvəsində dar. Onlar öz uşaqlarını sevirsə birinci təhsil verər, Allahı tanıdar. Halına şikayetçi yox, hər səhər düzgün yola yönəldiyi meyvəsində dar. Allahdan uzaqlaşdıran herkesin qanı qara qan. Dünya müvəqqəti qaçacaqsın haracan. Ateşliyə çağırıb zinə yazı sevgi deyən zalımdan zalım Allah qarşısındadır balaca. Son olmayan bir yola üsyanla dəvət edin. Tarixdən geç təsirlinəcək nöqtəsi qalacaq. Bu qoca dünya hələ çoxlarının yola salmış. Kimdəysə ki dinli olan insan dalda qalmış. Demək elmi yox, öyrəndikləri özünə tərs. 9 kitab yazı vermək Allah sözünə dərs. 14 əsir bir kitabı yenən olmayıb sən kim? Alimlə məhv olub qalib gələcək sən ki? Ateizm elm demək memnunluqdan betər. Şeytanın şeypurundan keçir o bənzəri tər. Sevgin göbekten aşağı sevgin nedir ne bilesin. Onlar her şey eder, onlar öz uşaqlarını sevirse. Onlar öz uşaqlarını sevirse birinci təhsil verer, Allahı tanıdar. Halına şikayetçi yok, her səhər düzgün yola yöneldiği meyvəsində dar. Onlar öz uşaqlarını sevirse birinci təhsil verer, Allahı tanıdar. Halına şikayetçi yok, her səhər düzgün yola yöneldiği meyvəsində dar. Onlar öz uşaqlarını sevirsə birinci təhsil verə Allahı tanıdar. Halına şikayetçi yox, hər səhər düzgün yola yönəldiyi meyvəsini dadar. Onlar öz uşaqlarını sevirsə birinci təhsil verər Allahı tanıdar. Halına şikayetçi yox, hər səhər düzgün yola yönəldiyi meyvəsini dadar.